Gül bayramına sayılı günlər qalıb. Bu görüntülərdə nə gördüyünüz kimi bayramın hər il daha təntəraqlı qeyd olunduğu Heydər Əliyev Parkında hazırlıq işləri görülür. Heydər Əliyev Sarayının qarşısındakı parkda qurulan Qız Qalası, Möminə Xatun Türbəsi və Azərbaycanın digər tarixi memarlıq abidələrinin dekorasiyaları orijinalından heç nə ilə fərqlənmir. Bu il digərlərindən fərqli olaraq xüsusi dekorasiyalar hazırlanıb, belə ki parkda Azərbaycan tarix abidələrinin maketləri qurulub. Parkdakı böyük dağ maketinin önündə isə səhnə quraşdırılıb. Qeyd edək ki, hazırlıq işləri mayın 9-unda yekunlaşdırılacaq. Nərmin Əhmədli, Vüsal Vidadioğlu, Yurt Xəbər.